dostlarım var çoxlu, kız sevmişəm cavan vaxtı, həmin qızla da ailə qurmuşam. Sevgi bir dəfə olur həyatda. Qarabağda. Ya yox, əgər ağlı yox, son gözəlliyim boş. Kukuladır da, bir dənə kukuladır, dükkanlar doludur. Mən nəvələrimə de, nəvələrimə həftədə bir kukla alıram. Bir şey deyə istəyirəm, qorxuram xanım. Deyin, deyin. Əsəbləşməz. Deyin, əsəbləşməz. Kızım, bir-birimizi anlamışıq, bir-birimizi başa düşmüşük, bir-birimizi yola... Xüsusən də xanım məni yola verməyi bilib. Buyurun. Görürsən də bu şair yaratırlar, bunlar haqqında deyirlər, ay belə qıza baxdı, xanıma baxdı. Baxmırsınız? Yox, baxmıram, niyə baxmıram? O vaxtı da baxmamısınız? Yox, baxmışam mən. O sevgi yarana bilməz. 20-25 il əvvəl də belə danışırdınız, əqiqətən. Bəli, həmişə belə danışmışam. Əvvəllər qızım, evlənənlərə xanəmi xeyir dua verir. İndiki toylarda kim xeyir dua verir? Dıqqıda, dıqqıda, dıqqıda. Dedim, bax, mənim yaşım da o döyür ki, belə şeylərdən danışır.